Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. 16 sayılı Uşaq Poliklinikasının baş həkimi Sevda Vəzirova vəfat edib. Biri az xəbər verir ki, baş həkim koronavirustan dünyasını dəyişib. Allah rəhmət eləsin. Bir neçə il öncə insult keçirən meyxanaçı Ağa Kərimin səhhəti yaxşı deyil. Bu barədə Lent Aza meyxanaçının oğlu deyib. Atamın vəziyyətində irəliləyiş yoxdur. Ev şəraitində müalicə olunur. Həkimlər söylədilər ki, onun müalicəsi üçün evlə xəstəxananın heç bir fərqi yoxdur. Özündən qapanıb danışdırmasan danışmır. Ümidimiz Allahadır. Biz lazım olan bütün dərmanları veririk.